Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Susun tanrıların uşaqları. Və mən... Aha, nəsə, mahnıya qulaq asın. Tarixin başlanğıcı mahnısını oxu qulaq asın, nəsə böyük şey. Hər şey qaranlıq idi, nə qum var idi, nə dəniz, nə yer, nə göy, nə ot, nə vozduq, hava, külək, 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 külək. Tırginta septemdə yox idi onda. Ta ki alovla buz bir-birinlə qovşana qədər. Bu arada Skandinaviya miflərində dünyanın yaradılışının mifidir bu. Və onların hayküyündən İmir adlı nəhəng yarandı. İmir öldürüldü, İmir'in sümüklərindən, qanından, beynindən dünya yaradıldı. Aha, dünya, hansında ki siz gəzirsiniz və döyüşürsünüz. Assassin's Creed dünyası. Hoppa, bu bizik. Oo, buradasan. Cavan Eivor. Bu cavan Eivordu. Mən Triginta Septem, Triginta Septem kanalına baxırsınız və Assassin's Creed Valhalla oynayırıq. Bəli, gördüm ki, şimal mifologiyası babat gedir və artıq açıb bir-iki dənə şimal mifologiyası, Skandinaviya mifologiyasını oxumuşkən, qoy biliklərimi... xeyli yöndə istifadə edeyim, lazımlı, yəni istifadə edeyim də ümumiyyətlə lazımsız bilikləri və Valhalla'ya başlayayım. Valhalla da God of War kimi şimal mifologiyasında gedir və bu oyunu bura yükləmək üçün, Windows 11-də açmaq üçün çox pis tərrədim. Ümid edirəm ki, buna dəyər. Lap əvvəldə gördüyümüz dünyanın yaradılışı mifi idi. İmir nəhəngdən bütün dünya yaradıldı falan feşməkən. Bu hamısı Skandinav mifologiyasıdır. God of War'dakı eyni gedişatı gözləməyin. Burada tamamilə fərqli olacaq. Nə dedi o xiyar? Eşitmədim. Mən axırıncı dəfə Assassin's Creed oynayanda Assassin's Creed'lər, daha da Assassin'lər korsanlarla birləşib, daha doğrusu yəni korsan dünyasından birləşib dənizdə gəmi sürürdük. Ondan o tərəfə Assassin's Creed seriyası hansı yöndə inkişaf edibsə bilmirəm. Aha, Varin, bu kimdir? Toppuş kimdir bu? Kralı tanıyırsan? Hanı kral? Haa, yaxşı, get Eivor. Gəl Eivor, hə. Braslet yanda, qəşək. Bilərcik. Так что давай, планımız kimi. Mən onunla danışıram. Sən isə sakitcə gəlirsən və onu öz bizim hədiyyəmizlə sürpriz edirsən ona, vəbşim. Təəccübləndirirsiniz. Sən də yaxınlaşırsan, gəlirsən, deyirsən ki, kralım, vəbşim, klanlarımızı sonsuz nə bilim nə, nə bilim nə birləşdirsin. Sevgi və sülh birləşdirsin və dostluq. Bu qız da oğlan. Səsi qız səsidir, amma oğlan oxşuyur. Paltar da oğlandı, onsuz da viking dünyasındadır. Ha, rəqs də eləyə bilərəm. Gəl rəqs eləyə biləz. Ha, baş əyirsən. Uşaq vaxtı bağçada belə oynayırdım mən. Yox, belə eləmirdim, da əlimdən belə eləmirdim, amma buna oxşar bir şey eləyirdim. Əslən, indi də belə oynayıram, çünki rəqs eləməyə bacarmıram, nəysə. Dur, getdik, deyən tərəfə getməliydik. Gətirdilər, stolu düz qalağımıza qoydilər. Hanı kral, biz kralı axtarmalıydıq. Bu kimdir? O, Sigurd, heç nə içmirsən? Gedək. Yox, sənə atan üçün hədiyəm var, gedə bilmərim içməyə. O, nə zor şeydir, əs. Yəqin, iki dənə drakar qiymətindədir. Ver, mən ötürərəm. Atam dedi ki, mən Sigurd. Mən ötürüm. Onda özün bilərsən.
Ama bak balsız qalasan. Bal bunlar da içkidir da. Yani bildiğiniz bal pivəsi. Ballı pivə. Mənim bu dünyada içə bildiyim iki növ pivə var. Yani Real Septemin. O da ki bir ballı pivədir buradaki və bir də ki qarar. Çünki o pivə getmir. Tam neysə də. 18 yaşa çatmamış şəxslərin pivə içməyi, ümumiyyətlə alkoqollu içki içməyin içməyi vəbşək məsləhət görülmür. Tövsiyə olunmur. Uzaq durun içkidən. Deyən krallardadır. Biz kralın yanına getməliydik. Bu kimdir burada bu gözəl qadın? Aha. Aha. Bu nə idi bax indi? Bu nə idi ala? Ha. Səndədir mi bilərcik? Ha, zor. Şimal yolundakı döyüşdə sənin baban qolunda taxırdı onu. Mama, Sigurd'u göstərək daşlardan yığdığımız şey dünən. Hə, yaxşı, zor fikirdir. Sabah eləyərik səhər tezdən. Hoppa. Kayfarikləri ancaq içirlər, yiyirlər, içirlər, yiyirlər. Get. Sən hədiyən var çatdırmalı olduğunu apar. Bu arada alt yazıları oxuyub tərcümə edirəm, amma rus dilində fərqli tərcümə ediblər. İndi bilirsiniz, hər dillər onsuz da biraz fərqli tərcümə edir. Eivor, gözlə. Skal to Storbrunir nəmnə. Əsil, Rugjar Fulkenin əsil kral. Ay da, mən bu adları tələfiz eləm. Tərriyəcəm onları tələfiz eləyənə qədər. Eivor, Eivor, gəl. Həh, gəl Eivor. Konum. Konum, kral. Bizim klanlarımızı əbədi şəkildə dostluq və sevgi birləşdirsin. Sağ ol, Eivor. İndi və sonsuza qədər mən sənlə bağlıyam. В общем, махну хер. Помчится песенка нём морей. Нәйсә, ты махнын тәрзим әлемей ихтәз ёх, дияген ки баша түшүрсіз да теманыңыз да махнады. Нәйсә, нәдә қалмышты? Мән ахырынза Assassin's Creed ойнаянда пираттар дүниясындайды, корсанлар дүниясындайды. Ондан сонра білмірәм Assassin's Creed hansы yönə inkişaf eləyib. Ama eşitmişdim ki, heç yaxşı da yönə inkişaf eləmir. Yəni, mən ahırıncı dəfə oynayanda ne desəm məntiqi izah eləmək olardı ki, yaxşı piratlar dövründə asasinlər, okey, tamplierlər var, zırpır. İndi belə baxırsan, o günü Misir tanrılarından qırışır asasinlər. Belə gördüm, nəsə mitodur da, yəni, indi vikinglər dünyasında, şimal mifologiyasından və bizə hücum eləyiblər. Jotxe klanı. Dəyiş, silahlaşın bile, silahlaşın, silahlanın. Eivor, hələ yox, hələ vaxtı deyil Eivor, hələ balaca dümsüysən. Diana, indi biz döyüşməyəcəyik, ayda, olmadı ki bu, mən döyüşmək istəyirdim ax. Bu əvvəldən... Oy... Da, bu nə dala? İqdrasili görür, eşitdim orada. Dünyəvi ağac. Bəli, tanışıq biz God of War'dan. Kat səhnəsi. O, bizim anamızla moşdun qadındır. Buna bax, əskərləri tək başına öldürür. 1, 3, 4. Getdi Eivor. 5. Ay, elə bildim, belinə mindir dala onun. Ooo, atın altında qalmışdın, ay uşaq. Davay, dir get. Şimal qadın, yox, xayiş eləm. Get, davay. Kimsə öldürürlər. Yoxsa kiməsə təcavüz eləyirlər. Hoppa, bizim Eivor elə belə uşaq deyilmiş. Burası qaldıra bilmir bu qılıncı. Buna balaca bir şey lazım deyil, bala böyle balaca bıçaq. Hoppa. Demək anası da burada öldü. Ah. Ah yox. Xilas elədi anasını uğraş. Hop. Bu bir. Hoppa. Sigurd.
Sigurd, öpürəm bratan. Uyda, nə vardılar ha? Ay, ha. Sigurd, atı götür. Qadın dedi bizə. Qadın Sigurd'a. Oyda, yox, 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 yox. Girov götürdülər. Quickshot ve The Krill. Нет, любимый, не слушай. Ayda, poha düşdü eləmi? Deməli, mən pes eləsəm, sən onlara rəhim eləyəcəksən? Yox, Varin, yox, yox, Varin, öldürəcəklər Varini, sonra da adamları. Ayda, getdi atası. Anası da getdi. Hamısını öldürün və nə bilmişdiniz siz? Təbii ki, öldürəcəklər hamısını. Nəsə, vikinglərdir, neçəncə sərər gedir? Vikinglərdir, məntiqə görə elədir də, yəni klan savaşları, türklər demiş. Ona fərqli klanlar bir-birinə qarşı düşmənçilik eləyir. Ərazisini böyütmək üçün, gücünü böyütmək üçün. Bu biz idik, hə? Aha. At getdi. O demək ki, piyada gedəcəyik. Və Sigurd ara getdi. Balta da orada. Orada da canavar. Ayda, heç yaxşı olmadı. Canavar. Hop. A, yox, yox, yox. Yedi ayağını. Bu qızdı. Qolunu qopardacaq bir dəqiqə. Aaa. Yox. Nə pis ölüm idi, ə? Qışqırdı, canavar bıraxdı bunu. O, iki dənə quzğun. Və Assassin's Creed-dəki o effektlər, glitch effektləri. Ooo. Vay da. Ayda, o nə poxtu idi. Bir DNK-da, bir DNA-da iki dənə məlumat görürəm. Ona görə poxa qarışdı. Всё, zordu. Layla operator. Bilmirəm nə oldu, amma yola verə bilərəm bunu. Bir dənə istiqamət seç. Ayda, temanı tutdum. Deyir ki, iki dənə siqnal var idi. Birində bir DNA-də iki dənə siqnal vardı. Yəni, belə kreativ yolla cins seçimini soxublar ortaya. Qadın seçə bilərəm. Eivor, dedim axı, biraz qız kimi səsi çıxır. Qadın seçə bilərəm. Kişi seçə bilərəm. Erkək seçə bilərəm. Vikinglərlə oynayırıq deyə. Bəlkə erkək seçək. Bəlkə animus seçsin, ha? Yoxsa yox. Nə biləmə. Eivor, yoxsa belə. Gəlin animus seçsin. Animus seçsin. Kişi oldu, kişi olacaq. Qadın olacaq, qadın oynayacaq. Fərqi yoxdur. Belə şansımıza bıraxaq işimizi. Özümüzə də maraqlı olsun. Qadındır yoxsa kişi. Bilməyək. Yəqin deyəcəklər də. Ayda, qız olduq. Qadın olduq. Sən o qadın olduq. Canavarın bacısı, mənim arxamca nə qədəm qaçırsan? 17 il, 17 qış, 18 qış. Aha, bu bizim anamızı atamızı öldürən adamdır. Buna xatırlayırsan? Atanın baltası. Qorxağın silahı. Мало что я люблю так же сильно, как убивать им. Ага. Но я знаю, ты не склонишься.
Будешь драться до самого конца. Этого я не позволю. Aha, indi biz dalaşacağıq bundan, ha? Ba boğazında qalıb bax iz. Ya, sən qul kimi həyatın sonuna qədər yaşayasan. Arçı aldılaraq, ağırlar içində və tək öləsən. Всё, on insanlarını öldürün. Qoy biraz əzab çəksinlər. Ey vır canavar bacısı, bacısı. Artıq yox. Aha. Gəmiyə aparın onu. Aha. Deməli Assassin's Creed teması davam edir. Yenə də Animus'dan istifadə edərək keçmişdəki DNA-ləri dekod edib keçmişdəki həyatları yaşayır adamlar. Yadınızdadsa birinci də ikinci də. Bu nə quzğundur? Qarğaya oxşayır amma quzğundur. Aha, qoy görək. Hop. Babat. Qəşək. Buranı keçə bilərik amma keçməyək. Qoy biraz belə əfsanəvi döyüş momentlərinə baxaq. Hop, bir dənə belə. Mənə silah verin, nə olar ki? Oy da arada əzildi yazıq. Yazıq oxu böyründən girsin onu. Shotgun səni öldürəcək. Sən heç vaxt getməyə, qurtulamayasın deyir. Tökülüb. Hop. Buna vaxt yoxdur sizin. Mənim adamlarım təhlükədədir. Apar məni. Aha, qarğa bu qızın qarğasıymış. Qəşək. Kəşf olunda Hellboyer. WASD ilə hərəkət təbii ki. O, oxum da var. Qəşək. Hop, oxum da var. Wow, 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 maraqlıdır. Maraqlıdır, maraqlıdır. Oxum zadım da var. Qıra bilərəm, qırıram. Aha. Burada nəsə var, sumka zad görürəm. Lutda görüm, lutda görüm. Diş götürdüm, ayda. Həmən dişi nə inirəm? Oyunsun birdən diş götürdü. Deməli bu qarğa bizimdir. Bu qarğa mənə ləzzət elədi. Mən bilirsiniz də anormal şeylərin fanatıyam. Əslində bilmirsiniz. Hardan bilərsiniz? Bəlkə də videoların hamısına baxan adamlar var. Hansılar ki mən biraz tanıyır azdan çoxdan. Amma quzğunları xoşlayıram. Belə bir ara saxlamaq fikrim var idi evdə. Bir quzğun saxlamaq istəyirdim vaxtı. Elə bir də ki bayquş. Bayquş, bayquş, bayquş. Nəsələ ləhcə ilə deyəndə bayquş. Prosta deyəndə bayquş. Bayquş saxlamaq istəyirdim. Bunu evdəkilərə dedim. Evdəkilərin cavabını təxmin eləməlisiniz. Ha, ki bayquş bayquş danışmaya. Evdə bayquş saxlayırlar, hə. Otur oturduğun yerdə. Aha, burdan yuxarı çıxmaq. Ha, var. Çıxa bilirəm. Wow, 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 wow. Qayanın üstünə dümdüz çıxa bilirəm. Sadəcə bütün qayaların üstündə çıxa bilirəm. Bəli, bəli, bəli. Bu superdir. Bizi çoxdan da Assassin's Creed oynamıram deyə artıq gözdə gözdə bax. Ceranı qoymuşlar ki, ox atmağı öyrənək. Rigjafilke kəşf olundu. Yaxşı. Soyuqda buna bax. Heç aramız donmadan gedirik. Uyda, bu hoppanmaq yoxdur elə bu oyunda. Burada adam görürəm. Onu yəqin ki öldürməliyəm burdan. Hə, düşmən paltarıdır. Kvotvenin adamları ehtiyatlı olmaq lazımdır. Odinin baxışı. Uyda, bu nədir ola? Bu nədir ola? Oha! Nə möhtəşəm şeydir bu. Marker qoya bilir. Ayda, nə superdir bu. Bu sənə Battlefield-də Battlefield, Battlefield deyəcək. Kim bilir necə tələffüz olunur ingilis dilim is not good. Bu sizdə Battlefield-də göyərçinlə unutmaq deyil. Aha, oxuyar bizi görəcək. Nəysə, boost eləyir belə.
Veni bir de vursam söndürür. Yaxşı. Bu bizi görməmiş. Qoy bir dənə bunu öldürək. Öldü mü? Ha, pis, öldü. İkincisini de koydum, birden dirilib eləyər. Yani bundan sonra lootlanmaq olur. Aha, stealth C düyməsindən. Ah. Burada kimsə var. Aha, oxlar, öz oxlarımı götürdüm qəşəng. Burada yeni oxlar var. Lootda görüm, ox bizə çox lazımdır. Yeməyi də götür. Gözdə quş, quşanı, quşun baxışı lazımdır mənə. Bu bizi uşaqda orada. Mən hiss eləyirəm, nə hiss eləyirsən? Aha, o tərəfdə adamlar var, neysə. Gözdə bura qırmızı göstəribdi, amma adamlar yoxdur. Lootda görüm nə var burada sumkalarda. Pul, gümüş, 7 gümüşüm var. Aha. Səsləri belə tərcüm edirik bizə. Niyə? Neyse, yəqin elə aktiv eləmişəm. Aha, quzğun deyir sizə imkan. Quzğundur da, mən quzğun bilirəm bunun adını. Quzğun sizə ətrafa baxmağa imkan verir. Yə, fikir verin də, assassinlər cə konkret fantaziya tərəf, fantastikaya tərəf gedibdi. Ya konkret olaraq cə, ya, ağ eləyiblər də, bizim bildiyimiz assassinlər deyil bunlar. Bizə quşlar nazarla danışırlar. Çeriz şey kimi, nə də o, Naruto'da Uchiha klanı kimi bir gözlərini yumuf şeydən, qarğalardan zaddan istifadə edirlər, görürlər. Səhv eləmirəmsə Itachi el eləyirdi. Qarğaların gördüyünü görə bilirdi o da bir gözünü yumuf. Yoxsa yox. Yoxsa səhv sallam hansısa başqa bir şeylə. Aha, adamlar görmürəm. Adamlar görmürəm, amma hədəfimi çox rahat şəkildə görürəm xəritədə. Kompasda. Bu yuxarıdakı kompasdır, yəni xəritə deyil. Xəritə M-dir. Və uyda bir də açmayacağam xəritəni. Nə qarışıq xəritədir, va deyən. Və çox qarışıq xəritədir, fikir verin. Bu nöqtələr nədir, bilinmir. Bu nədir? Bu yazıb da burada. Pul. Konkret pul. O tərəfə gedib pul götürə bilərəm. Nəysə, gəlin sonra götürərəm pulu. Pul qaçmır. Şotviyənin döyüşçüləri ona deyir, gözünə görünməsə yaxşıdır. Hardadır, sən harda gördün bu Kvötviyənin? Gördüm. Nə görürsən, Sunin? 2 dənə cındres görürüm. Bundan ağzının içine girsem ne olur görürsen. Böyle bakanda onun... Diyan orada bir tane de var. Ay yok o tahtadır prost. Diyan bize lazımdı adam öldürmek. Bize böyle bir tapşırıq verilmiyor ama ben dövüşmek istedim. Тут надо быть аккуратнее. Və всё, bu qədər. Lootlamaq olur, yox, bədənini daşımaq olur. Oxlarımı götür görüm. Ox götürmə teması çox qəşəngdir, açığı deyim sizə. Yoxsa işlətdiyin oxları təzdən bərpa eləmək, yəni ağrıdır da, yəni oyunlarda. Ən zəhləm getdiyim şeydir, ən nifrət elədiyim şeydir. Orada adadadır pul. Bir dəfə adaya qayıda bilərik nə vaxtsa. Belə, məsəl üçün, ox atan olan oyunlarda, oxçu olan oyunlarda, ox atan oxçu, indi bilmirəm hansı ifadə daha doğrudur. Ən zəhləm getdiyim şey oxları düzəltməkdir, ox kraft eləmək. Aha, axırda yaxında aradasa döyüş gedir. Fırlada kameranı! Amıq! Döyüş gedir, mən pul yığmaq istəyirdim gedib. Amma bax. Aha, bizimkidir bu, yoxsa? Hə, bizimkidir. Zak, qoca it, sağsan. Aranı cırdım deyir.
Bəs səndən nə olub deyir? Йотви peşman olacaq məni qulçunu satmaq istədiyinə görə. Aha, getdi o cındır. Gedək görək, gedək tapaq görək kimi sağ eləyə bilərik. Tək şan şöhrət götürmək istəsən, elə bilirsən hamını xilas eləyəsən, sənin adına mahnılar oxuyacaqlar. Yo, mən sahilə gedəcəm, deyir. Sən isə bizimkilər axtar. İş bölgüsü elədilər. Al. O, bizdəki çox güclü qadındır. O, bunun adını qoyuram İradə. Bilsiniz niyə? Çünki bizdə mem var idi. Belə qaqaşdan soruşurlar ki, iradəsi güclü dedin. Nəsə belə bir sual verilir. O da deyir, bizdə qonşuda var İradə. Çox güclü qadındır. Onu deyən kim bu yadıma çıxdı. Bu İradədir. Çox güclü qadındır. Aha, meyit daşıya bilərəm. Lazımdır mənə. Lazımdır mənə. Uf. Uf, bu nə dala? Uf. Dım dım. Dım. Uyda, xeyli skillər var burada, bacarıqlar, belə deyim, upgrade eləyə biləcəyim və bu bilsiz nəyə oxşuyur? Bu Skyrim-dən Skyforge-un qarışığına bir şey oxşuyur. Skyrim-dən Skyforge-da, məsələn, Skyrim-də belə ulduz şeyləri var idi, şəkilləri. Skyforge-da isə belə tor şəklində progressiya sistemi var idi skillərdə. Biraz ona oxşuyur, bir növ. Onunla bunun qarışığı. Bu nədir? Ha, gücüm 1-dir. Heç nə eləyə bilmirəm. Ha, bildim. Təbii ki, heç nə eləyə bilmirəm. Aha, nəsə, qəşən şeylər var burada. Mən isə bunu açmaq istəyirdim. İnventar. Aha, silahlar. Aha, əl. Birinci əl, ikinci əl. İki əlli silahlar, oxlar. Yeməklər. İkinci əlli. Aha. Belə, belə ox. Deyən, onda nə, oxu mən, ox atanı mən necə çıxardacam onda? A, Q ilə. Q ilə qorunuram. Sağ, yox, qəşəkdir, xoşuma gəldi. Artıq qalxanım da var. Qalxanda istifadə edə bilərəm lazım olsa. Ox atanım da var. Qılıncım da var. Mən ara gedirəm, hə, bu tanı gördüm. Gedək görək. Gedək, gedək, gedək. Burada yazıb haradasa pul var. Aha. Avalsnes. Hə, Avalsnes. Avalsnes. Aha, burada deyir ki, andını pozmuş adam. And şeyi. Nə deyirlər, Allah ona, nəysə. Yəni, bax, bu mənə dedi ki, quşla burada nəsə axtar, pul axtar burada. Ya, yox, ya özüm axtarmalıyam. Görürsünüz, sarı işarəni görürəm. Aha. Aha, Avalsnesə getməliyəm. Deyir, əsas qapıda məni görə bilərlər. Aha, gəlin belə eləyək. Aha, pul buradadır. Pulu havada gördüm. Pul buradadır. Adamı görürəm burada. Bu bir işarə. Bu nədir mənə istiqamət verir burada. Aha, öz takımını tap deyir və xilas elə. Takım zad görmürəm hələ ki. Adam görürəm ancaq bir dənə. Şo, elə bir dənə bu boyda şeydə bir dənə adam var. İki dənə daha doğrusu. Diyan, bir dənə adam, şo. Ha, yox, bir dənə də adam var. Bir, iki, üç, dörd. Nə qədəmdirlər, hə, bunlar? Nə qədəmdirlər, hə, bunlar? Dayan. Mən şeylər demiş, underestimate elədim. Xaricilər demiş. Elə bildim, azdılar. Az deyirlər, pox qədərdirlər.
Sadece qoy biraz yaxınlaşım. Burada harda var? Mən adamlarımı xilas eləməliyəm ki, aha burada bir nəfər oturub. Mən adamlarımı xilas eləməliyəm ki. Deyəm, mən buna işarə qoymuşdum, axı bu nətər itdi işarə. Nəysə, gedək. Gedək. Stealth-la mən buranı çətin keçəm. Ayda, adamlarının birini öldürdüm ve izlerin olmadı hiç. İkincisini de öldürdüm. Uyda, stealth buna deyirlər eləmə. Stealth buna deyirlər elə. Stealth'a nətər şey olmuşamsa. Səndi. Necə rola girmişəmsə, danışmağı unuduram. Prosta belə konsentrasiya oluram, nə baş verir. Mən adamların hamısını işarə eləmədim, onda əminəm. Uzun ev, mənim adamlarım yəqin ki oradadır. Uf, nə dəydi. Salto vurdu birbaşa. Adamların hamısını öldürək, bəlkə sonra xəritədə mən adam görmürəm, bilmirəm, buna hər dəfə belə əllə işarə eləməliyəm, tək-tək. Elədirsə konkret ağrı temadır. Mən adamlardan qorxan çıxmışam, vabşi. İndi yenə kimiz qılınca dalaşmamışam, gözü qobirdən var dövləti götürüm. Aha, o birisi tərəfdən açmalıyım qapını, orada pul var, orada var dövlət var. Buradan da aça bilmərəm. Aha, kim var, kim yox. Aha. Burada var dövlət. Oh, sandığa bax, hə. Karbon ignot. Ingot. Karbon dəmir də başım. Filizdir nədir ondan. Ondan götürdüm. Əridilmiş özdə. Qəşək, qəşək. Aç görün bunu. Aça bilmirəm. Ha, belə eləməliyəm, qırmalıyam, hə? Hə, vəsə. Adamlar haradadır? Bir nəfər orada işarə eləmiş görürəm. Hə, yox, buranı mən işarə eləmişəm. Hə, nəysə. Buralar nədir? Belə sakitçilikdir. Nəcəb heç kim yoxdur. Deyir, kırşada haradasa deşi olmalıdır. Adamlar hanı ya? Burada bir nəfər gəzirdi. Hə, deyirəm də ta. Aha, mən bunu bir dəfəyə öldürə bilməyəcəm. Çünki burada bu xiyar var. Bunu amma öldürə biləcəm bir dəfəyə. Mən onu nətər görməmişdim birinci dəfədən. Bu da belə. Vəsio? Ayda, oxlarım qutardı. Oxlarım qutardı. Ox düzətmək lazımdır burada, özə çox, tırıq qədər. Çünki bunlarla döyüşmək, nə bilim, istoriya temadır. Bunlarla ən yaxşı olar ki, oxla uzaqdan şaqqa-şaq. Bunların ox yerləri yoxdur, oxlarından oğrayardım. Kırşaya çıxmalıyam deyir, nəsə, kırşaya çıxarıq buradan. Bunun içində bizim adamlarımız var. Gedirik onları xilas eləməyə. Aha, buradan da kırşadan giriş. Gedək görə içərdə... Hop, elə görüm içəri. Будешь дёргаться и попаду по шее. Будет неприятно. Правда? Ə, aşağıda kimisi öldürmək istəyirlər.
Kullanaq da. C düyməsindən aşağı düşürmüşük. Aha. Bizim adamı döyür. Ay səni deyir. Qorxaq. Kəndirlərimi aç gör nə qayrəm sən deyir. Uyda balta. Atamın baltası. Ey sən. Baltanı qoy kənara ya da ki öl. Ey sən İrlandiyaya getməliydin. Nə tər yəni? Gəmidə. Amma istəyirsənsə ilk qurbanım olmaq. O cin çox şad olar səni qəbul eləməyə. Sən özün günahkarsan Ergi. Aha. Uyda bu nə dala? Bu nə dala? Nə mənası şeydir bu? Gəldim qabağında uzandım prosta. Qaç. Dodge eləmək nə ilədir burada? Alt. Aha, gördüm. Çətin bir şey yox imiş. Bunlar hamısı ləngdir, çox ləng. Sadəcə dodge eləməyi bilmirdim. Stamina dodging eləyəndə azalır. Oha. Getdin mi sənin şeyin yekə baltan? İki dənə çəkiz alıb oğraş, özün tor oxşadı. Canım. Oha. Deyan, ala, mənim canım azalıb, mən heç fikir verməmişəm döyüşən vaxtı. Olmaz axı belə eləmək. Uf, nə dəydi? Öldüm! Deyən, mən canıma... Uyda, nə baba dəydi? Deyən, mən canıma fikir verməmişdim, pardon. Mən canıma fikir verməmişdim. Bu tip oyunlarda can şeyi, bu can göstəricisi çox mənasız yerlə qoyulubdu. Bura xatırlayıram buranı. Hər Assassin's Creed oyununda öləndə bu qara şeyin içinə düşürsən, suyun kanalizasiyanı. Buna beyin kanalizasiyası deyirəm. Nəysə, bir dəfə o loqluq elədim. Diz çöy və səni şey eləyəcəm, aff edəcəm də babşım sənə. Rəhim eləyəcəm sənə. Nəysə, bu tip oyunlarda, bilmirəm niyə son vaxtlar, yəni son 21-22 deyək də, indi 22 təzə başlayıb də. Moddadır, aşağı qoymaqdan göstəricisini, aşağı sol küncə, halbuki baxa biləcəyin ən sonuncu yerdir orada, yəni. Plus təki mən mikrofonla bəzən heç o tərəfə baxa bilmirəm də, yəni. Adətən belə yerlər, yəni adətən can göstəriciləri... Adətən can göstəriciləri yuxarı sol küncdə falan yaxşı görsənir. Çünki oyuncu ilk ora baxır. Biz adətən kitabları soldan sağa oxuyuruq deyə. Birinci olaraq sola baxırıq, sol yuxarıda yəni. Deyən bu məni nətər öldürür? Deyən birinci dəfə başa düşdüm, birinci dəfə cana fikir vermədim, ikinci dəfə mən nətər öldüm? Mən ümumiyyətlə niyə öldüm ikinci dəfə? Mən nəsə tutmadım, mən nəsə ürəyimi açmadım söhbət. Mən səni helə... Qaç! Oxlarım da qalmıyıb, gözlər nə? Uf, nə dəydi başından. Aha. Aha, gözlə, bu qaçır belə. Aha, stamina istifadə olunur, bilirəm. Bir dənə belə. Of. Aha, mən nəsə döyüş sistemini tam tutmamışam. Mən staminam qutardı. Mən sıxılı saxlamalıyam ki, bu şey eləsin.
Aha. Oh, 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 oh. Neyse. Neyse, neyse. Mən az danışım. Çünki çox danışanda nəsə ölürəm. Və plus ki, bu can aparmır və birdən durur can aparır. Bilmirəm necə işləyir o. Aa, baba, baba. Bu nə tər elədi ki, udarı canım namısı getdi. Fikir verim, ki udara bütün canım getdi. Oxlarım da yoxdur uzaqdan döşüyüm. Ha, var imişə. Belə eləməklə bayaqdan, bayaqdan oxları görmürəm, ala. Nə mənasız da burada bosslar, daha doğrusu nə güclüdürlər. Ya mən nə zəyivəm, həmən. Vso, atamızın baltası artıq bizdədir. Отец. Ata. Не стоило тебе выпускать этот топор из рук. Сам бы балтаны sona qədər buraxmamalıydın əlindən. Если я сдамся, ты пощадишь их? Нет. Aha, şey, xatirələrini xatırlayır. Xatirələrini xatırlayır. Yaddaşı, в общем, qayıdır yavaş-yavaş. Ayda yazıq Eivor falan. Xatirələr. Sakitləş Eivor. Yeri deyil. Yeri deyil Eivor. O, canavar. Və nəsə adam. Bu nədir belə? Aha. Bu 100% asasindir. Çünki kapşonlu vikinglərin dünyasında kapşonlar da asasin ola bilər. Yəqin ki, bizə hansısa bir assassin bu döyüş sənətini öyrədir. Hə? Düz başa düşdüm. Ooo, Yggdrasil. Hə? Dünya ağacı. Eivor. Eivor, kimsə bizə çağırır. Eivor. Özündə sən az. Kəndirlərimizi aç, ipimizi aç. Aç sənə neçə nəfərsiz sala? Hə, uydu ona qədəm sizsəsiz. Al. Ah, paltar verildi mənə. Fikir verin. Quzğun paltarları verildi mənə. Quzğun kapşonu. Oo, nə zor şeydir bu. Uyda. Bu Varin baltasıdır. 46-54. Bu qəşəm bir şeydir. Raven klanın qalxanı. Bu heç görünmür. Bilər, bilər. Deyən. İki dənə barmaq. Örtüldü o biz. Bu bilsiz nədir? Bu yayı rahat çəkmək üçündür. Babat bəzəndi ya, öz aramızdır. Assassin oxşadıq, küt-küt oxşadıq da yəni bununla. Amma belə assassin deyil hələ ki. Dənə gözdə görüm. Aç görüm bunu. Vso, qəşək. Canavarın bazısı zor döyüşüydü falan, tərifləyir bizi. Baxın, siz dalaşa bilirsiniz. Ona görə gəlin. Gedək gəmimizi qaytaraq deyir. Biz iki dəfə istəmək lazım deyil də, biz iki dəfə əmr eləmək lazım deyil də, yəni. Yəni gedirik gəmini almağa. Zor, gedək gəmini alaq. Gedək gəmini alaq, amma əvvəlcə də döyüş. Düz tapdım. Gəlin, bləd! Gəlin, septem döyüşmək istəyir, bləd! Sizin böyüyünüz... Oy, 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 oy. Oy, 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 çox oldu, çox oldu, çox oldu, çox oldu, çox oldu. Mən bilmirəm. H düyməsindən can doldururam. Deməli, nədir tema burada, uşaqlar? Mən space barı vurub dodge eləməyə çalışıram hər dəfə. Problem orasındadır. Uydu ona, qonlu da bu oyun. Və hər dəfə ona görə də pox olur da, yəni. Va, şey elədim, zərbəsin... Uff, nə zordur, la. Çox qanlı döyüşləri var öz aramızdır. Buna baxın. Bir dənə öldürməyə baxın siz. Aha. Deməli, parıldayan sarı işarə gələndə Q düyməsini sıxsam, zərbəni qaytarmış oluram. Ona pari deyirlər. Pari demirlər, rusca parirovaniye deyirlər. Azərbaycanca nə deyilir bilmirəm, amma zərbədən qaçmaqda boşum. Zərbəni qaytarıq da qısaca. Nə bədəy də? Siz gördünüz o zərbəni?
Bu bizimkidir yoksa düşmendi? Baba baba gördünüz o sarı işareni. O sarı işare demek ki ben zərbə vura bilərəm. Hop. Mən də ox ata bilirəm. Bax, bax. Bu bir. Baba baba. Ba. Gəl bura, gəl bura. Bu iki. Gəl bura sən də şey döşəyəcəm özüm şəxsən. Gözlə. Oh, oh, oh. Hop. Gəl bura. Ox, dəy daha ox mənə. Cırıq cırıq oldu. Çox əyləncəli oyun olacaq bu. Sadəcə döş. Qınamayım, mən God of War oynayandan sonra elə bilirəm uzaqdan vura bilirəm adamları. Orada indi baltanızı adatmaq olur da ya qınızlarla. Bu belə, bu 1, 2, 3. Aha. Oh, arada mənə dəydi. Daha bilmirəm kimin zərbəsi idi, amma dəydi də, yəni çox pis dəydi özdə. Bak gördünüz. Aha, haş düyməsini sıxsam can, ay can dolduranım yoxdur. Can dolduranları deməli almaq lazımdır, başa düşdüm. İndi fikir verin, xəritədə mavi rəngdə bir şey var. Bir də burada sarı. Qəribədir. Deyən, gəmimizi geri aldıq, eləmi? Bizim gəmidir o. Başa düşdüm də bizim gəmi olmağını, o bizim gəmidir. Sadəcə burada sarı işar... Ah, otları yiyəndə canım dolur. Nə zor da? Başa düşdüm, deməli burada... Yox, heç nə başa düşmədim. Vabşi nə deyəs idim, yadımdan çıxdı. Burada sərvət var, can, pul, yəni loot deyək də buna. Loot var, gidək lootu götürək. Mən elə bildim götürmüşəm axı lootu. O loot hardadır ki vabşi? Ayda, dünyanın o bir başındakı lootu deyirik. Bu tərəfdə, bu tərəfdə də nəsə mavi bir loot var, fikir verin. Sirli bir şey oxşuyur, yəqin evin içindədir. Ya yox. Yemək görürəm burada, götür. Ah, yemək əvəzinə gül götürdüm, nəysə ev yox. Baxmayın da, nə qədəm də belə əfsanəvi viking döyüşçü qadın olsaq da gül yenə də istəyir ürəyimizdə, yəni götürmək. Deyəm, bu mavi işıq hara aparır məni? Mən bu mavi işıq mənə maraqlıdır. Buralar qırılmır. Yaxşı. Bunu başa düşdüm. Mavi dediyimiz yaşıl işıqdır, yaşıl. Haradasa bu istiqamətdə. Demək ki, dünyanın bir başında göstərir. Ay, içinə bəhməz. Bax, bu yağlı minusdur. Bax, bu yağlı minusdur. Mənə o tərəfdə şey göstərir. Aa, göstərirmiş, 700 metr. Burada da 600 metr. Ay, da mən loxam, üzrü sayın. Bayaqdan vaxt itirdim. Bir tane, bu da bizim gəmi. Min gəmiyə. Davay, nə bilət, oturun gəmiyə. Bragilər. Götürün o şeyləri. Kürəkləri. Aa, gəmini biz dar edirik. Aa. Getdi, parosu qaldır. Sinematik kameraya çevirə bilirik. Hoppa, sinematik kamera zordur, burası da lazımsızdır. Gözlə görüm, bizim quş baxışımız var, biz o tərəfə getməliyik. Aha, təxmini istiqamət göstərib bax, çayın axının istiqamətində. Nəysə, oradakılar məzələnir bizlə ki, vabşim da qadının səhvinə görə, ya bizim səhvimizə görə nəsə ilişiblər, amma əsas odur ki, heç kim ölməyib, heç kim, ya hamı sağ salamatda vabşim qısaca. Eyvər, bax. Kimsə o adada... Aha. Aha, deyir burada... Aa, raid edirik. Oo, zordur ki burada raid eləmək olur. Deyir, sən öl. Bu bildiyimiz şeydir də. Mount & Blade'in bir züngülvari forması. Assassin's Creed settingindən. Aa, nə zordur la. Deməli, öz döyüşçülərimizlə gedirik, raid edirik arada yolda.
Zordu ki hala bu. Mən onu saxlamaq olar. Onda pulumu yığıram ancaq raid eləyirəm. Adam allam. Çünki böyük ehtimal burada adamları almaq lazımdır. Ölən adamların yerini doldurmaq üçün. Bak bu para pari eləməkdir. Ona nə deyirlər Azərbaycan? Kontratak deyək də belə deyim. Baba xoşlamıram. Bak bu arxaya çəkilməyi bunların. Aha kim qaldı orada? Əsas odur ki bizimkilərdən heç kim ölməsin. Çünki bu dəqiqə pulum yoxdur, nə də ki resursum yoxdur, nə də ki bilim yoxdur ki adamları necə bərpa eləyə bilərəm. Amma zor temada, yəni öz vikinglərindən raid eləmək. Hələ ki vərdiş olmaq lazımdır, bu vaxtında qalxanı tutmağı zadır. Всё, kim qaldı? Всё, zor. Kimsə qalıb elə bil, ox atır kimsə bir-birinə. Hə, oradan atışırlar. Gözə görüm. Burada bir dənə oğraş qalıb, bunu da öldürüm. Yəvə salam, bu ada bizimdir ki, hə? Bizimdir ada. Ya kimsə qalıb. Kimsə qalıb deyəsən. Belə yaman həvəslə qaçı. A, oxlar var. Öpürəm. Всё. O, sandıq. Bomb biter. O, bu nədir ala şey? Qəşəy balta tapdım. Gözə görüm nə baltadır bu? 69, 54. Atamızın baltasını təbii ki istifadə eləməyəcək, çünki bu daha güclüdür. Və o qədər də məntiqsiz deyiləm də. Daha güclü baltanı istifadə edəcəm. O birisini də yadigar saxlayaram. Nə olacaq ki? Burada lootlaya biləcəyim nəsə var ümumiyyətlə. Aha, amma ağır baltadır. A, yekə baltadır ya bu. Aha. Ona işarə idi. Ha, vso, qayıdırıq. Raid elədik, vso, qayıdırıq. Nə zordur la. Çox zordur ki, la. Əslində çox kayıp bir mexanikadır da, yəni raid mexanikası. Komandam var, öz bratvam var. Məni kim başı xiyarlar, başı xiyarlar nə la, başdan xiyarlar yığışıb bir gəmidə. Nə zordur la, hamısı öz yerini bilir, hamısı öz işini bilir. Burada bir nəfər qıraqda idarə edir gəmini, sağa sola fırlayır. Mən də lap başda. Günə zor da la. Burası şey unutdum. Necə eləyə bilərəm ki bunlar öz avtomatik geçsinlər bayaq kimi. Gözdə yox, elə yox. A, putana. A, yox, istiqamət var da. İstiqamətə gedə bilirəm. A, deyəsən başa düşdüm. A, zor temada, indi tutdum bunu. Avtomatik prosto üzür. Mən E düyməsini vururam ki, quest olan yerə get, bu yuxarıdakı işarəyə. Və o tərəfə sürürlər. Çox mühtəşəm. Mən manual gəmi sürməyi sevmirəm. Ümumiyyətlə, at sürməyi, nə bilim, gəmi idarə eləməyi. Belə şeyləri manual sevmirəm. Manual dediyimiz, yəni özüm əlləndə, ruçnoy. Maşında kimi də o avtomat var, bir də ruçnoy şey, mexanika var. Bə bu mexanikanı sevmirəm də qısaca. Ay, ən yaxşısı odur ki, belə sürsünə. Və obşim, məni kimi başdan xiyarlar var. Başdan xiyar kapitanla birgə. Gəmimiz var balaca. Yəni ki, gəminin də səviyyəsini qaldırmaq olar, adamların da. Mən təxmin edirəm. Bu oyunu indiyənə kimi oynamamışam, nə də keçərdə baxmamışam da. Yəni, ümumiyyətlə, görməmişam bu oyun barədə heç nə. Sadəcə biləm ki, Valhalla var və sizin rəylərinizə baxıb başladım oyunu oynamağa. Neyiz? A, biz evə gedirik indi, hə? Aaa, evə qayıdırıq. Yox, məncə əyləncəli oyun olacaq. Düzdə, əslində arada danışmağı unuduram, çünki burada konsentrasiya olacaq çox məqam var. Ha, prosta ki... Bu yelkənlər də xoşuma gəlir. Hunin Munin adlı iki dənə... Qarğa var. Qarğa dediyimiz quzğun. Sorry, yenə unuduram hər dəfə. Həmən quzğunlar Odinin quzğunlarıdır.
Hər şeyi gör. Biri hər şeyi görür, biri hər şeyi eşidir, yoxsa nəsə belə bir şeydir. Səhv eləmirəmsə. Səhv deyirəmsə düzəldim. Bu arada rəylərdən subtitle-larda alt yazıda xoşuma gələn bir məqam var ki, bəzi şimal terminləri, köhnəlmiş sözləri tərcümə eləyirlər, mötərizdə yazırlar. Məsələn, Skald sən demək şair imiş. Aha, dünya xəritəsi. Uy, bülə. Nə boyda dala? Böyükdür, böyük. Davay, dokula getdik. Randvi ilə danış. Hoppan da, hoppan da. Hoppan sana mı? Ay, sağ ol. Nəysə, Randvi ilə artıq növbəti bölümdə danışacaq. Bu isə bir sadəcə kiçik test bölümü idi. Ki, ümumiyyətlə, bu oyunu istəyirsinizmi, bu oyunu görməyi, ümumiyyətlə, bu oyuna baxmaq istəyirsinizmi və mənlə bir yerdə oynamaq istəyirsinizmi? Mən sizinlə burada sağollaşıram. Ekranda gördüyünüz iradədir. Bunun adına iradə qoymuş. Halbuki Elviori-dir. İndi Elviori daha çətindir. İradə deyirik. Və as... Oy, bu nə dala? Nəsə, eləyək ki, görmədiniz onu. Assassin's Creed Valhalla idi. Növbəti videolarda... Görüşənə deyək. Və rəylərdə də yazın da, yəni bu oyunu davam edeyim ya yox.